Qobustan rayon sakinləri haqlı şəkildə olaraq yollarının kəsilməsinə qarşı etiraz edirlər. Yəni, yeni salınmış məhəllədir, yeni masifdir, amma yollar bağlanıq artıq, satılıb yollar rəsmi olaraq. Bu boyda linya çəkilib. Bu yəni çertyorla gələn şeydir. Bu boyda çəkilib də yəni. Bu sabah həyətdən keçəcək. Bu çıxar. Qalacaq. Yo, yoğur bəyəm. Zabur çürür. Heç kimin həyətdə girir. Bravo da qalır. Ha, yaxşı Bir bir lazımdır. Bir bir. Əkin təyinatlı. Yeri yolu götürüb satıblar. Bələdiyyə sədri, rayon memar, rayon memarı Məzahir Əliyev, icra nümayəndəsi Məlcəğa, bələdiyyə sədri Vasif Doğrudur. Özü başına 3 dənə yer, cəmaat hamısına görə çıxıb bura. Cəmaat hamısına görə çıxıb bura ki, 20 dənə yer düşür orada 6 sotdan. 17-sini satıblar 3 dənəsini götürüb şikayətlərə görür. Yerirlər ki, əvvəlki yer olanın oradadır. Birinci öz başlasıqlar deyil. 100 dəfə beləsin öz başlasıqlar eləyir. Ölkə başçısı deyir ki, rayon rəhbəri vətəndaşı yanında saldıblar, vətəndaşa divan tuturlar. Əksinə işlər görürlər bunların altında. Ayrı-ayrı yerə girməyə, bir yerə yığılır.